Müdafiə Nazirliyi ev almaq istəyən hərbi qulluqçulara müraciət edib. Nazirlikdən verilən müraciətdə deyilir: Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçularının sosial müdafiəsinin gücləndirilməsi tədbirləri barədə Azərbaycan Respublikası Prezidentinin 28 dekabr 2011-ci il tarixli 569 nömrəli fərmanda dəyişiklik edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin 15 noyabr 2021-ci il tarixli 1476 nömrəli fərmanının icrası ilə qədər olaraq xidmət müddətində məhkumluğu aşkar edilmiş ehtiyatda olan hərbi qulluqçuların dövlət vəsaiti hesabına daimi mənzillə təmin olunmaları üçün Müdafiə Nazirliyinin nəzdində fəaliyyət göstərən komissiyaya aşağıdakı sənədlər təqdim edilməlidir. Dövlət vəsaiti hesabına daimi mənzillə təmin olunma barədə ərizə, hərbi qulluqçu barədə çıxarılmış məhkəmə hökmü, Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 83-cü maddəsinə əsasən məhkumluğun ödənilməsi və ya üzərindən götürülməsi barədə arayış, ehtiyatda olan hərbi qulluqçuların dövlət vəsaiti hesabına daimi mənzillə təmin olunma növbəsinə alınması yuxarıda qeyd olunan fərmanının 3.1-ci bəndində göstərilən tələblərə və sənədlərin təqdim edilmə ardıcıllığına uyğun olaraq həyata keçiriləcək. Daxil olan müraciətlər komissiya tərəfindən araşdırıldıqdan sonra Azərbaycan ordusunda 20 təqvim illi və daha çox xidmət etmiş ehtiyatda olan hərbi qulluqçuların sənədləri dövlət vəsaiti hesabına daimi mənzillə təmin olunma növbəsinə alınması üçün Azərbaycan Respublikasının Maliyyə Nazirliyinə göndəriləcək. Sənədlərin təqdim olunacağı ünvan: Azərbaycan Respublikasının Müdafiə Nazirliyinin Mənzil İstismar İdarəsi, Süleyman Dadaşov küçəsi 2, telefon 012-539-2355.